Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Xankəndidə separatçıların deputatı Metaksi Hakopyan ermənilərin Qarabağı tərk etdiyini deyir. Hakopyan ermənilərin gələcəyi ümidlərinin qalmadığını bildirib. Müharibədən sonra Qarabağdakı ermənilərin sosial məsələləri həll olunmur. Əhali tədricən gələcəyi ümidini itirir. Əksəriyyət getmək haqqında düşünür. Artıq həkimlər, müəllimlər, mədəniyyət işçiləri, ixtisas sahibi olanlar gedirlər. Belə davam edərsə, Qarabağ boşalacaq, o bildirib.